Goranboyda əkin sahələrinin suvarılmasını yaxşılaşdırmaq üçün meliorativ tədbirlər uğurla davam edir. Bu məqsədlə Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyində olan Goranboy Su Meliorasiya Sistemlərinin İstismar İdarəsi tərtib olunmuş tədbirlər planına uyğun olaraq işlər aparılır. Əkin sahələrinin suvarılması üçün 986 ədəd subartezian quyusu, 16 ədəd nasos stansiyası və suvarma kanalları istismar olunur. Bu qurğuların daimi saz vəziyyətdə işlənməsi üçün cari ilin əvvəlindən 113 ədəd subartezian quyusunun nasosları cari təmir olunub. 6 ədəd yeni nasos alınıb subartezian quyularına quraşdırılıb. Rayon ərazisində 61.700 hektar əkin sahələrinin suvarılmasına 2356 kilometr suvarma kanalları ilə xidmət göstərilir. 118 kilometr beton üzlüyü almış suvarma kanalları, 79 kilometr qapalı boru xətti, 2159 kilometr torpaq məcralı suvarma kanallarına lildən və çolkosdan təmizlənmə işləri aparılır. 2026-cı ildə də rayonda bir sıra əsaslı və cari işlərin görülməsi planlaşdırılır. Belə ki, rayonun ərazisində olan məhsuldarlığın tamamilə itirilmiş 22 ədəd subartezian quyularında aparılacaq əsaslı təmir işləri üçün layihə smeta sənədləri hazırlanıb. Həmin subartezian quyularının əsaslı təmir işlərinə başlanılacaq. İstismar müddətini çoxdan başa vurmuş Borsunlu nasos stansiyasının iki pilləsinin 1020 millimetrlik boru xəttinin bu il 400 metri yenisi ilə əvəz olunması nəzərdə tutulub. Görülən kompleks meliorativ tədbirlər suvarmanı yaxşılaşdırmaqla bərabər əkin sahələrindən yığılan məhsulun artımına səbəb olub. Sağ olsun dövlətimiz kənd təsərrüfatına qayğı göstərdiyinə görə bu əkin dolanışımız bu kənd təsərrüfatındandır. Keçən məhsullarımız yaxşı idi, pis idi. Bu il ondan da yaxşıdır. Suvarmamız kanal vasitəsindəndir, çay vasitəsindəndir, artizan vasitələrindəndir. Yəni dolanışığımız budur da, kənd təsərrüfatında əkinimiz neçə illərdir bununla məşğuluq. Goranboy Su Meliorasiya Sistemlərinin İstismar İdarəsi Səfikürd kəndində 3 ədəd 1000 kubmetrlik, Qazanbulaq qəsəbəsində 1 ədəd 1000 kubmetrlik, Veysli kəndində qaçqın və məcburi köçkünlər üçün salınmış yeni qəsəbədə 2 ədəd 1000 kubmetrlik və 2 ədəd 500 kubmetrlik su anbarlarına, 8 ədəd su çəninə, 13 ədəd subartezan quyusuna, su xətlərinə və kanalizasiya xətlərinə xidmət göstərir. Rayonun Ağzakənd qəsəbəsi şəbəkə qurulduqda metal boru ilə çəkildiyindən uzun müddət istismar olunan boru xətləri korroziyaya uğramışdır. Hal-hazırda Ağzakənd qəsəbəsinin Sahil Kərimov küçəsində 130 metr boru xəttinin, metal boru xəttinin D50 millimetrlik korroziyaya uğramış hissəsi D63 millimetrlik polietilen boru xətti ilə əvəz olunur. Qeyd edək ki, Goranboy rayonu ərazisində 24 metr 160 millimetrlik polietilen borularla kanalizasiya xətləri çəkilərək magistral şəbəkəyə qoşulub. İçməli su və çirkab su xidmətində 37 ədəd qəza baş verib ki, bunların da hər biri operativ olaraq aradan qaldırılıb.